Fuad bəy, qərb təşkilatlarının, dövlətlərinin, ümumiyyətlə Azərbaycanın hər hansı bir faydası varmı? Azərbaycana deyəndə ki, mən birinci növbədə bugünkü hakimiyyətə onu bildirərdim ki, təsiri var və Azərbaycan hakimiyyətini bugün imkan vermirlər ki, təzyiq edirlər ki, Azərbaycan hakimiyyəti xalqın bir yerdə olsun. Yəni ki, bu Qarabağ məsələsində mən hesab edirəm ki, tamam başqa bir istiqamətdə bu işlər aparılmalıdır, danışıqlar dayandırılmalıdır. Bugün bəlkə də Azərbaycan hakimiyyəti bu danışıqlardan çıxa bilərdi. Amma hesab edirəm ki, bu beynəlxalq təşkilatlar, xarici ölkələr belə deyək, təzyiq edirlər ki, Azərbaycan bu danışıqlarda iştirak etsin və bundan qabaq da belə deyək, artıq 25 ildən artıqdır ki, neft kontraktı bağlanıb və bu neft kontraktına uyğun olaraq onlar Azərbaycandan həm neft, həm digər deməli qaz kontraktını bağlamışdı. Bu qazı ölkədən daşıyırlar. Ona görə heç bir mən hesab edirəm ki, heç bir faydası yoxdur. Əksinə təzyiq kimi saxlayıblar Azərbaycan hakimiyyətini və hesab edirəm ki, bugün təəssüf ki, Azərbaycan hakimiyyəti xalqla deyil. Yəni ki, bu Qarabağ məsələsində. Siz necə düşünürsünüz? Həqiqətən mi Qarabağın işğaldan azad olması qərbin əlindədir? Mən hesab edirəm ki, işğaldan azad olması bizim əlimizdədir, yəni xalqın əlindədir. Amma təəssüf ki, bugünkü hakimiyyət onlar dediyi kimi, yəni ki, güclü ordu əgər varsa, onlar lazım addımlar atmırlar, yəni ki, antiterror əməliyyatları keçirmirlər. Yəni ki, məlum məsələdir ki, torpaqlar işğal olunub və separatist, separat bu, dırnaqarası Dağlıq Qarabağ yaranıb orada. Və mən hesab edirəm ki, vaxtı ilə bu antiterror əməliyyatları aparılsaydı, sözsüz ki, bugünə qədər bu məsələ qalmazdı. Açarı, yəni ki, bu məsələnin, bu belə deyək, işğalın açarı ancaq bizim əlimizdədir, Azərbaycan xalqın əlindədir. Və hesab edirəm ki, tezliklə bu baş verməlidir. Yəni ki, işğaldan azad olunması.